Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir vaxtlar toy məclislərində Azərbaycanın İbrahim Tatlısəsi adını qazanmış Elmir Qəhrəmanovun son halı hər kəsi təcrübləndirib. Baku Veys xəbər verir ki, 42 yaşlı Elmir Qəhrəmanov hazırda narkomaniyadan əziyyət çəkdiyini və sağalmaq istədiyini dilə gətirib. 10 ildən çoxdur narkotik istifadə edən Elmir Nail Kərimlinin YouTube səhifəsinə danışarkən düşdüyü vəziyyətin nə qədər acınacaqlı olmasından və psixotrop maddələrin onun həyatını iflic etməsindən bəhs edib.